Sənə şükürlər olsun ki, sağlamam, görürəm, eşidirəm, hiss edirəm. Yatmağa yerim var, içməyə suyum var, gəzməyə ayağım, tutmağa əlim var. Hər ana görə sənə şükürlər olsun Allahım. Yaşatdığın, göstərdiyin hər günə görə şükürlər olsun. Toxuna bilmək, hiss edə bilmək, görmək, ağlamaq, gülmək, bunların hər biri o qədər dərin duyğulardır ki və hər anımıza görə o qədər şükürdə olmalıyıq ki. Çünki bizim yerimizdə olmaq istəyən o qədər insan var, o qədər gənc var, o qədər uşaq var. Ona görə həmişə şükür içində olaq, həmişə Allaha təşəkkürümüzü bildirək ki, Allah bizi çətinliklərlə sınağa çəkməsin. Çəksə də dərmansız dərd verməsin.